yamyaşıl meşələrlə örtülüdür. Dünyanın ən hündür şəlaləsi olan Anhel də buradadır. Ölkə dünyada neft ehtiyatlarına görə ilk sıralardadır. Amma insanları xoşbəxt deyil. Hətta 312 milyard barrellik ehtiyatla dünyanın ən zəngin neft coğrafiyasıdır. Buna baxmayaraq, əhali benzin tapmaqda çətinlik çəkir. Hətta 20 litr benzin almaq üçün 2-3 gün gözləyə bilərsiniz. Ölkə İrana xam neft sataraq benzin istehlak edir. Söhbət yoxluqlar ölkəsi Venezuela'dan gedir. Burada insanlar bir çuval kağız pula, bir qutu qəhvə belə ala bilmirlər. Ölkədə 1 kilogram kartof, demək olar ki, 1 gram qızılın qiymətinə satılır. Evdən çıxan insanlar yanlarında bir neçə çanta pul da götürürlər. 1 ABŞ dolları Venezuela bolivarından 26 dəfə dəyərlidir. Yarım kilo pendir almaq üçün 25 ABŞ dolları ödəmək məcburiyyətindəsiniz. Bu dövlətin ərazisi 912 min kvadrat kilometrdir. Ölkədəki yoxsulluqdan doğan uğurluqlara görə turistlərin də ayağı buradan kəsilib. 28 milyonluq ölkənin 2 milyon nəfəri paytaxt Karakasda məskunlaşmaqdadır. İnsanlar bankomatlardan hər həftə ancaq 3 dollar çəkə bilərlər. Bankomatlar günün bir çox hissəsində işləmir. İş adamları isə ABŞ-də açdıqları dollar hesabları ilə Venezuela-da hərəkət edə bilirlər. Çünki yerli valyuta ölkə sərhədləri daxilində olduqca hərəkətsizdir. Burada aylıq minimum əmək haqqı cəmi 5 dollardır. Məhz bu səbəbdən ölkədə metro pulsuzdur. Üstəlik dövlət vaxtaşırı əhaliyə qida yardımları edir. İnsanlar işsizlik terrorundan qurtulmaq üçün Kolumbiyaya qaçmağı üstün tuturlar. 1998-ci ildən sonra dünyanın aparıcı markaları da ölkədən bir dəfəlik çıxıblar. Ölkədəki iqtisadi xaos cinayətkarlığı da pikətdə çatdırıb. Hətta burada 1 dollara görə adam öldürənlər də mövcuddur. Paytaxtda elə məhəllələr var ki, oraya polislər də ayaq basa bilmirlər. Ona görə də Venezuela-ya getmək istəsəniz, yüz ölçüb bir biçməyiniz məsləhətdir.